Ne olup? Yuhumu karıştırmıştım. Bilirdim nasıl olacak. De, bilirim hayır haber değil. Dillen. Ermenler. Yusuf'un gelini Dilber'i zorlamak istediler. Neçedir oğlum? İki. Harda? İrevan'da. Gelinin atası yaşadığı mahallede İran'dan köçüp gelmiş Ermeniler var. Ele onlardandı. Görüne güne kalmışıq ki, gelmedik alar, bizim kız geline sataşmağa öreyleyirler. Burada bir emma var. Ermeni kefli de olsa böyle cüret eleyebilmez. Görünə günə qalmışıq ki, Hüseynqulu xanın yurdunda gədalar namussuzluq eləməkdən belə çəkinmirlər. Görünə qurban olum Hüseynqulu xan. Gör sənin yurdunda kimlər meydan suluyor. Qurban olasız arxanızda duran ruslara. Atalar burada deyib, arxalı köpək qurt basar. Atımı getirin. Baş üstü. Garip. Heyvanları yemleyin. Uşaqlardan da muğayat olun. Get Dilber'i getir. Dilen ki o ermeniler getirmişim. Gelsin görsün oğullardı mı? Ağa bizi balaların başına parlat. Bizi başına, ağa bizi balaların başına parlat. Kes sesini. Bu çirkinliği yalnız sizin murdar kanınız yuya bilər. Ağa, məsəb haqqı bizim günahımız yoxdur. Bizi bu işə zorla təhrif elədilər. Əvvəlcə pul verdilər, sonra dedilər ki, eləməsəz öldürərik. Kim öyrətdi? Məqsədləri nədir? İki millət arasında nifaq salmaq. Müslümanları tutmaq, sonra da buradan qovmaq. Bəli. Valla bizim günahımız yoxdur. Biz Müslümanlardan, o da o vaxt tərəfdəki Azərbaycanlılarla çox yaxşı yaşayırıq. Onlar da bizim çox istəyirlər. Sizin xoş xasiyyətinizə də bələdik. Biz belə pislik eləməzdik. Məsəb haqqı bizim günahımız yoxdur, ağa. Allah bayisin evin yıxsın. Allah o keşişin çırağını keçirsin. Hamısı onun planıdır. O keşişin evi yıxılsın, ha. Allah onun evi yıxsın. Ölənə kimi qapızda it yerinə bağlasan da. Keşiş öyrətdi sizi. Bəs siz qorxmadınız? Yoxsa bizi saymırsınız? Hə? Ağa, bizi balaların başına parlat. Bizi başına, balaların başına parlat. Sesinizi kesin murdar yaramazlar. Bunlardı. Məzhab haqqı bizi zorla bu murdarlığa təhrik elədilər. Qanını özün yuyursan yoxsa... Ağa, məzhab haqqı bizim günahımız yoxdur.
Şirzat! Şirzat, bura gel! Apar bu ermenileri kentten bir uzak yerde kuyula, bastır. Özü de öyle ki hiç ses görmesin. Yoksa başımız ağrıyor. Sağ ol Ali kardeş. Doğrudan da adına göre de varsa. Allah seni hemşe var eylesin. İndi rahat ölebilirim. Sen neyle de? Öyle böyle de elemeliydi. Şirzat, ged Usuf kişiye de ki, gelini ona vurulan lekeni merdi merdana öz kanıyla yudu. Gelip aparıp urvatla defn eylesin.